Mən Astaranın bir çox dağ kəndlərində bu pandemiya vaxtında müharibədən sonra çəkilişlərdə olmuşam. Təkcə Astaranın yox, Azərbaycanın bir çox rayonlarına gelmişəm çəkilişə. Amma Astarada bir neçə məqam var ki, mənim diqqətimi cəlb edib. Təsəvvür edin, 44 günlük müharibədə bir sovetlik deyirlər icra nümayəndəliyi. Bütün Azərbaycan üzrə Tələkəş sovetliyindən 700 nəfər müharibəyə gedib. Bu balaca göstərici deyil. Yəni mən gedib bunları yoxlamışam. Kəndlər siyasında da Astaranın Ərçivan kəndidir. 250 nəfər döyüşə Ərçivanlı cavan uşaqlar gediblər. Və onlardan 9-u şəhid olub. Allah şəhidlərimizə rəhmət eləsin. Allah qazilərimizə, döyüşçülərimizə can sağlığı versin. Bu ərazini, bu Aksanəkəran Hamışamı tarix boyu Mirzə Cəbiyevin adı ilə tanıyırdılar. Hamışamda Sovet İttifaqı qəhrəmanı, böyük bir dahi bir şəxsiyyət yaşayıb, doğulub, boya başa çatıb, 41-45-in müharibəsində tarix yazan kişilərdən olub. Müstəqillik dövründə isə bütün Talış donasının fəxri Pəncəli Teymurovdur. Allah Pəncəlini rəhmət eləsin. Pəncəli düzdür, fəxri ad almayıb, amma bizim qəlbimizdə qəhrəmandır. Mən bir şeyi də qeyd edeyim. Ümumiyyətlə, hansı əsgəri necə vuruşmağını, yəni biz insanlar bilmirik, orada onun komandirləri, onun rəhbərliyi bilir. Pəncəlinin komandiri, xüsusi təyinatlı qüvvələrin generalı Hikmət Mirzəyev əzərdə gələndə demişdi ki, Pəncəli rəhmətə gedəndə sanki bütün xüsusi təyinatlıların beli qırıldı, onurğa sütunumuz Pəncəli idi. Gizir olmasına baxmayaraq, ən çətin döyüş əməliyyatlarında iştirak eləmişdi. Qəhrəmanlıqla şəhid olmuşdu. Allah şəhidimizi rəhmət eləsin. Bir-iki kəlmə şəhidimizin haqqında söz demək istəyirəm. Yəqin ki, hamı üçün xoş olar. Zamı qardaş, sən də gəlməyə dəstək olunur. Ay milli qəhrəman adı almasa belə, milli qəhrəman adı almasa belə, bizlər üçün qəhrəmandır Pəncəli, bizlər üçün qəhrəmandır Pəncəli. Milli qəhrəman adı almasa belə, bizlər üçün qəhrəmandır Pəncəli, bizlər üçün qəhrəmandır Pəncəli. Bəzən olur bizdən şikayət gəl, haqsızlıq edəndə şikayət gəl. Qəbrin üstə bütün cəmaət gəlib, Əzər dindi xiyabandı Pəncəli, Əzər dindi xiyabandı Pəncəli. Milli qəhrəman adı almasa belə, bizlər üçün qəhrəmandı Pəncəli, bizlər üçün qəhrəmandı Pəncəli. Dosta sevdaşına bilməmişdi tatlı neçə yaşına 50 milyon pul qoyulub başına Həqiqi şirdi yaslandı Pəncəli Həqiqi şirdi yaslandı Pəncəli Bizlər üçün qəhrəmandı Pəncəli Bizlər üçün qəhrəmandı Pəncəli Ay sən ölümün ürəyimizi dağladı Hikmət Mirzəyev gəlib sor ağladı Komandirin qəbrin üstə ağladı Bağrımızın başı yandı Pəncəli Bağrımızın başı yandı Pəncəli Milli qəhrəman adı almasa belə Bizlər üçün qəhrəmandı Pəncəli Bizlər üçün qəhrəmandı Pəncəli Vermir əlçisə o məqam Və haqqını itirsəm eyni
yer haramı. Biz için öreydi ve candı penceri. Bizim için öreydi candı penceri. Hakikaten kahramandı penceri. Hakikaten kahramandı penceri. Fenzeli, biz şu milli kahramandı Fenzeli. Garibe medam eyledi, kardeşlerin yolunu devam eyledi. İndi ehedle kanandı penceli, indi ehedle kanandı penceli. Biz şu milli kahramandı penceli, biz şu milli kahramandı penceli. Biz tüm milli kahramandı penceri. Biz tüm milli kahramandı.
təsadüfi Tanışam da vardı dahilin evi Əvvəllər tanıyırdıq Mirzə Cəviyevi İndi bizə Ərmağandı pəncəli İndi adın Ərmağandı pəncəli Bizdən ötürü qəhrəmandı pəncəli Halkı üçün qəhrəmandı pəncəli Şəkillər və hamı bir-bir izləyir Yazıq anan oğul yolunu gözləyir Saça qarıb pərişandı pəncəli Saça qarıb pərişandı pəncəli Milli qəhrəman adı almasa belə Bizdən ötürü qəhrəmandı pəncəli Cavanlarınıza can sağlığı versin.